Azərbaycan şəxsiyyətinə salam. Mina təhlükəsindən danışacağıq. Biz Qarabağda qələbə qazanandan sonra itkilərimiz var və böyük əksəriyyəti məhz mina partlaması nəticəsində baş verib. Söhbət təkcə bizim həmkarlarımızın şəhid olmasından getmir. Ondan əvvəl də əraziyə keçən mülki şəxslər mina partlaması nəticəsində həyatını itirib. Bəli, başa düşmək olar. Ərazimizdir, biz orada yaşamışıq, mütləq gedib evimizi, obamızı, nənələrin, babaların qəbirlərini ziyarət eləməliyik, gözəlliyə bir daha valeh olmalıyıq. Amma, bax bu, amma bizim üçün çox böyük problem yaradır. Məhz həmin ərazilərdə müharibə bitən günün bəlkə də ertəsi orada olan bir şəxslərdən bir nəfəri qonağı dəvət eləmişik studiyamıza və onunla bu istiqamətə danışmaq niyyətim var. Etiraf edeyim ki, o özü də mina təhlükəsi ilə üzdəşib. Ən yumşaq formasında deyirəm. Söhbət video bloger Hikmət Əsgərovdan gedir, həmkarımdır. Hikmət, hər vaxtın xeyir, xoş gəlmişsən. Hər vaxtın xeyir, xoş gəlmişsən. Kəlbəcərlisən və mən bilirəm ki, Kəlbəcər işğaldan azad olunandan sonra neçə gün sonra artıq oradaydın sən? Bir gün sonra, bir gün növbəti gün. Növbəti gün artıq oradaydın. Gəl, ən sahəsindən başlayaq və ən mürəkkəbinə doğru gedək. Elə ertəsi gün səni Kəlbəcərə aparan məqam nə idi? Və sən ora gedəndə düzünə nəyi düşünüb gedirdin? Hansı təhlükənin olub-olmayacağı barədə fikirləşirdin? Yoxsa bura mənim dədə evimdir, mən mütləq ora getməliyəm fikri birinci idi? İlqar, məlum tarix var idi ki, Kəlbəcər bizə təhvil veriləcək. O tarixdən açığı deyim, yəni düzü, iki gün öncədən mən Murovda, yəni Toğanada gedib deyəmişdim, bəlkə həmin gün keçə bilərəm. Ora aparan sözsüz ki, məsəl üçün bir, mən Kəlbəcərli kimi istəyirəm gedim bir, ikincisi əsgərlərin yanında olmaq, bu 44 gün müharibədə də çalışdım onun, o istək. İkinci istəkdir. Yəni, onu konkret deyə bilmərəm nəyə görə getdim. Amma ilk gün biz ora keçəndə, yəni 25-i təhvil verildi, 26-sı günü biz, növbəti gün, yəni biz keçdik ora. Sözsüz ki, Murovun illər ərzində işləməyən yol məlum məsələdir. Çox çətin yollarla, çox çətin şəraitlə gedib çıxdıq Kəlbəcərə. Biz birbaşa şəhərin özünə getdik, Kəlbəcər şəhərin özünə. Açığı deyim ki, bayaq yaxşı bir söz dedi ki, yəni kimsə öz dədə-baba qəbrini, evini ziyarət edir, kimsə gözəlliyə vali olur. Orada yəqin ki, bir balaca təcrübə olandan sonra o gözəllik, onlar qalır ikinci planda. Ən birinci düşünürsən, mən hara ilə gedirəm, 30 ildir bura düşmən əlində olub, burada hansı təhlükə ola bilər, biraz diqqət daha artır, o gözəlliklər biraz keçir ikinci plana. Digər şeylə. Və sən də keçdi gözəlliyi keçib bana artıq. Biraz belə deyək, eyni oldu. Amma yəni o təhlükə məsələsini unutmadım. Yəni o diqqəti yaddan çıxartmadım. İşinlə bağlı çox olmuşsan Kəlbəcər. Ən çox da Kəlbəcər istiqamətində olmuşsan. Və elə nə vaxt zəng gəlirdi, bugün çıxacaq və yaxud telefona zəng çatmır 100% oradasan və yaxud oradan gəlmişəm. İşinlə bağlı daim oradaydım. Hər dəfə getdikcə sən bəlli məsələdir ki, o tərəfləri düzdür, balaca olanda çıxmışsan, amma hər halda tanıyırsan. Düşmənin həmin istiqamətdə, həmin o Kəlbəcər ərazisini birinci götürürəm, nələrin elədiyinin, məhz mina nöqtəyi nəzərini edirəm, dağıtdılar, bu bəlli məsələ. Məhz minalar nöqtəyi nəzərindən danışan, nələrinin elədiyini şahidi olmuşsan. İlqar, belə deyək, Kəlbəcər məlumdur ki, Azərbaycanda ərazisinə görə ən böyük ərazidir, rayondur. Ən çox buferni zona deyək də, yəni səhv eləməriksə. Murov, yəni silsiləsi, dağ silsiləsi, ətəyi. Bu tərəfdən deyək ki, Ağdərə rayonundan o sərhət, belə də sərhət demək də təmas hissələri. Bir də Ermənistan sərhətdir. Bu hissələrdə, yəni qış vaxtı idi də, təzə vaxtı gedəndə, hətta yəni açıqda görsənirdi, belə deyim, bu bastırmaq, bunu qoymaq, tələ qurmaq bir yana bir səpələnmiş bir mənzərə də var idi. Sözsüz ki, bizim hərbi hansı yollar işləkdi, hansı yollarla hərəkət eləmələr bunu bildirirdi. Yəni biz də çalışırdıq ki, onunla kənara çıxmıyor. Və hər vaxtdan, müəyyən vaxtdan bir yeni sürprizlər çıxırdı ortaya. Məsəl üçün, Zar kəndində belə bir hadisə oldu. Hansı ki, o yolda işlənmişdi. Yəni, oradan hərbiçilər keçmişdi. Yəni, bax, bu cür. Ancaq, belə deyək, Göygöl, Daşkəsən xətti, Murov, yəni silsiləsi.
Ermənistanla sərhəd silsiləsi. Yəni buralar dəhşətli dərəcədə yəni minalanmışdı. Və bu bir necə deyim bir hərbi nöqteyi nəzərindən desək bir qayda üzrə yox, bir peşəkar hərbiçi kimi yox. Məsələn onu bir erməni kəndçisi qoyur, nə bilim bir təxribatçı, terrorist qoyur. Yəni bu səpələnmiş bir vəziyyətdə onlar onu bastırdı. Deməli, faktiki biz Kəlbəcərin həqiqətən də ərazisi çox böyükdür və Kəlbəcərin ərazisinə getmək bu demək deyil ki, mən gedib haransa gəzib görə bilərəm. Hər an istər tank əleyhinə, istərsə piyada əleyhinə istənilən növ minaya orada düşmək şansı həddən artıq böyükdür. Mən belə başa düşdüm. Niyə məhz bunu deyirəm? Məhz Twitterdə də bir erməni polkovniki Karyon Qumaşyanın bir yazısı çıxıb ki, Laçın və Kəlbəcərə biz 17 maşın mina bastırmışıq. İndi təsəvvür eləmək çox çətindir. Mənə hər halda bir yük avtomobilində neçə yüz tank əleyhinə mina və neçə min piyada əleyhinə mina daşımaq mümkündür və bu qədər minanın həmin o Laçın və Kəlbəcər istiqamətində bastırılmasının real təhlükəsini başa düşmək olar. Bax, qış ərazisində də sən oldun və artıq yaydı, yay ərazisində də olmuşsan. Bəli, gözəldir, heç nə demirəm. Amma məhz yaddan çıxarmaq lazım deyil ki, müəyyən ərazilərdə dəfələrlə şahid olmuşuq da, yüksəkliklərə bastırılan minalar torpağın o sürüşməsi nəticəsində yavaş-yavaş aşağıda gəlir bir. İkinci, həmin o dediyin kimi. Sadəcə olaraq, qar qatı orada həmişə qalın olub. Həmişə qalın olub. Və o qar qatının içinə qoyarsan minanı, üstünü sadəcə olaraq qardan örtərsən, yerə bastırmağa da lazım deyil. Və artıq qar əriyəndə həmin mina yeri dəyişir. Belə halların şahidi olmuşam mı? Yox, doğrusu hərəkət elədiyimiz yerlərdə olmamışam. Yeganə bir, deməyim hansı postu, bir postun yaxınlığında bizim hərbiçilər minaları təmizi bir bəlli bir yerə yığmışlar ki, sonra zərərsizləşdirsinlər. Ondan bir 200 metr arxada tən yolun içində təsadüfən, yəni bəlkə də təsadüfən yox, bayaq dediyimiz o gözəlliyi bir kənara qoyub diqqət baxımdan maşını idarə eləyərək yolun içində gördük bir minanı. Murov silsiləsində idi. Dərhal xəbər verdik, onu da yəni götürdük. Yəni bu tip hallar çoxdur. Bayaq yaxşı bir söz deyin, o qarın üzərinə qoyurlar. Qar və yaxud yağış yağır, ora iqlimi, relifi bilirik də necədir Kəlbəcər. Onlar yerin dəyişir və yaxud torpaq qatı və yaxud əksinə, məsəl üçün, bunu bastırırlar. Daş axır, torpaq axır gəlir üstünə, biraz da daha qalınlaşır üzəri. Yəni, biraz çətin şəraitdir Kəlbəcərdə bu minaların təmizlənməsi, bunun aşkarlanması çox çətin məsələdir. Mən mütəxəssisi deyiləm bu sahənin, amma yəni bir neçəsinin şahidi olmuşam, onlar minanı bir qədər dərində bastırıb, üzərinə ayrı bir yüklər qoyurlar ki, yəni belə deyək də, sapıyorlar onu aşkar eləməsin, bu yüklə partlasın. Bax, belə, yəni Kəlbəcərdə vəziyyət bu cürdür. Səndən mən 100% əminəm ki, tanış bilik şərə Kəlbəcərlərini çox xaric edə bilər ki, bizi də götür Kəlbəcərə apar, sən də xidmətlə bağlı gedirsən, ona işinlə bağlı gedirsən. Həmin o mülki şəxslər səndən xaric eləyəndə nə deyirsən, nə edirsən? Valla, bax, belə deyək də, bu bizim digər rayonlarımızda, Füzulidə, Ağdamda bir neçə dəfə hadisələr oldu ki, əhalimiz bəzisi gizli yollarla gedib, mən başa düşürəm onların o istəyini. Yalnız mənə çox deyirlər, hələ bugün də deyirlər. Qohum var, tanış var, ürəyi istəyənlər çoxdur. Mən bu məsələni, çox təəssüf ki, belə bir hadisə oldu. Amma mən bunu izah edirdim onlara ki, belə bir şeylər var, olmaz filan. Amma gərək onlar da bu son hadisəni görüb düşünsünlər ki, yəni nə baş verə bilər. Heç kim sığortalamayıb ki, bu kənddə var, bu keçid yoludur, ora sərhəddir, bura sərhəd deyil. Yəni, bundan bir qarantiya yoxdur. Ona görə mənə də deyənlərə, sizin vasitənizə deyirəm, ya başqalarına da ki, yəni, işi olmayan hərbiçilərlə müəyyən olmuş yolu, bu yolu keçməyi gərək düşünsünlər, özlərini, öz ailələrini düşünsünlər, öz canlarını düşünsünlər. Bundan başqa, məsələn ki, yenə deyirəm, o uşaqlar bizim həmkarlarımız, Allah rəhmət eləsin onlara. Onlar Füzulidə, Cəbrayıldə, Ağdamda daha çətin ərazilərdə işlədilər. Ora daha çox, belə deyək də, təhlükəli idi minələ. Amma Kəlbəcərdə gördük, gəldi bir kənd yolunda bu cür faciə baş verir. Ona görə məsləhət deyil ki,
o gözəlliyə baxmaq, dədə baba yurdunu ziyaret edib bu cür təhlükəyə. Məsləhət deyəndə sənin dilindən o çox yumşaq səslənir əslində qalsa. Düz, doğrudur. Yəni qəti yəni fikrindən çıxartmaq lazımdır bu tip şeylə getmək olmaz. Olmaz. Kəlbəcərin ümumi indiki vəziyyətini necə xarakterizə eləmək olar? Bax təbiət nöqteyi nəzərdən bəlli məsələdir ki, bu dəqiqə orada dağlar hamısı tam yaşıldı. Və yağışlar da var, etiraf eləmək lazımdır. Düz, amma havası bu dəqiqə düzəlir, normallaşır. Amma həmin o gözəlliyə valeh olmanı bir kənara qoymaq şərti ilə indiki real təhlükəni necə xarakterizə edə bilərsən? İlqar, belə deyək də, Kəlbəcərin mən az yaşım olsa da xatırlayıram, yaxşı xatırlayıram. İnsanlar var idi, biçin olurdu, ot biçirdilər. Heyvan, malqara var idi, otlaq, yəni otluyurdu. İndi Kəlbəcərdə bir, belə deyək, yəqin səhv eləmirəm bu cür desəm, bir vəhşi təbiət yaranır. Ot insan hündürlüyündədir. Yəni, indiki vaxt deyirəm də, qışdan sonra, bax, indi. Ağaclar pöhrəlib, çoxalıb, yol qırağı, yəni əvvəl bəli, yol olan yerlər indi cəngəllik, bir meşəlikdir. Yəni, o baxımdan o da daha bir çətinlik yaradır. Məsəl üçün, düşünsək ki, bir təxribat məsələsi hesab edirəm, o indi daha asandır ki, kimsə gəlib təxribatını. Çünki 10 metr, 15 metr o tərəfi görmək qeyri-mümkündür. Yəni, həm ot basıb oranı, cəngəlliyə çevrilib, ağaclıq, yaşılıq, plus üstə gəl, belə deyək də, qayalıq, dağlıq, relief, çaylar. Yəni, çətindir bu dəqiqə orada vəziyyət. O baxımdan ki, məsəl üçün, bir yerdən diyanıb, yaxın bir məsafəni nəzərət eləmək mənim hesabımıza çox çətin məsələdir. Və hər addımın da sənin minə rastlaşmağı deməkdir bu yüzyıl. Bəli, hər addımın. Çünki indi o ot, dediyim ot elə bir vəziyyətdir ki, məsəl üçün, baxıb nə isə fikirləşmək ki, burada minə o mümkün deyil. Yəni, ot insan hündürlüyündədir. Artıq faktiki hətta getdiyin yeri belə görmürsən də? Ən çox da kəndlər, həmin dediyimiz əhalinin getmək istədiyi ərazilər. Kəndlər, məsəl üçün, kəndlərin yolu heç bilinmir ki, bu yol əvvəl buradan olub, indi o bilinmir. Yəni, ona görə gərək bunları hamısı düşünsün. Mən belə başlaşıram ki, məhz minəyə ümumilikdə Qarabağı götürürəm. Neçə nöqtədə, hansı istiqamətlərdə minəyə düşmə faktları baş verib. Kənd istiqamətləri, kəndlərin özləri, qəbirsanlıqlar və yollar. Düşmən konkret olaraq bilir ki, ərazi azad olunandan sonra biz birinci hara gedəcəyik. Hansı nöqtələrə, hansı ərazilərə gedəcək və məndə belə təəssürat yanır ki, onlar bunu bilərəkdən məhz elə yerlərdə minalara basdırırlar ki, düşmə şansı daha yüksək olsun. İlqar, biz orada xidmətlə bağlı gedirik, yəni infrastruktur qurulması məsələsi. Biz bəzən məcburi filan yerə getməliyik bir əraziyə. Düşünəndə ki, burada təhlükə ola bilər, məsəl üçün elə kənd var ki, yol həm yoldur, həm kənd qarşıda var, həm o yol qəbirsanlığın içindən keçir. Bu daha, məsəl üçün, düşünəndə fikirləşdən ki, burada ehtimal daha böyükdür. Biz çalışırıq elə yerlərə alternativ bir yerlə keçək, gedək. Yəni, o yolu istifadə eləmirik. Yəni, ona görə bir daha təkrar deyirəm ki, o getmək istəyənlər, o, nətər deyim, səfərə, gizlin yolla mı, hansısa bir yolla getmək istəyənlər, yəni, bunları gözünün önünə gətirsin ki, bu hər an ola biləcək bir məsələdir. Ora əzəmiyyətlərinin sayı çox olub. Ən təhlükəli an yadındadır ki, məhz sənin başına hansısa bir iş gəlib və mina ilə bağlı yerdə təbii ki, danışıram mən və yaxud hansısa bir hadisənin şahidi olmuşsan, partlayış anının şahidi olmuşsan, söhbət təkcə son hadisədən getmir. Olub, bizim Kəlbəcərin kəndlərinin birində biz o kəndə gedib orada müəyyən işlərə baxmalıydıq. Bir gün öncə getmək istədik, dedilər, buradan hələm hərbi keçməyib, bura yoxlanılmıyıb və biz təxirə saldıq bura getməyi. Növbəti gün məlum oldu ki, hərbi bir kolonumuz keçəcək ora. Təxminən 25-26 bizim hərbi maşınlar, böyük, ağır, yəni yüklü, həm əskər, həm başqa yüklərlə. Onlar keçdi, ardınca biz keçdik həmin yolu. Bizdən arxada gələn maşın minaya düşdü və biz o yaralıları bacardığımız qədər köməkləşdik, yəni təxliyə elədik və arxadan gələn maşın ikinci dəfə düşdü həmin ərazidə minaya.
Bu başka məsəl üçün bu hadisə olan yerlərin, bu həmkarlarımızın şəhid olduğu yerdən biraz da öndə. Mən ora tək getmişdim. Orada sağ, sol hər tərəfdə atılmış və ya atılmamış mərmilərin olduğunu gördüm. Və bununla bağlı dərhal xəbər verdik müəyyən aidiyyətli yerlərə ki, belə bir təhlükəli ərazi var. Yəni, hər an təhlükədir. O, belə deyək, birini görmüşük, birini görməmişik. Bəlkə də elə bir təhlükənin anın yanından keçmişik ki, xəbərimiz olmayıb. Mənim də başıma elə bir işləyib. Laçın istiqamətində, həqiqətən də mina ilə, tank əleyhinə mina ilə bizim maşın arası bu qədər belə məsafənin qalması. Və dərhal da yenə də biz də sən kimi maşını saxladıq, dərhal məlumat verdi ki, filan yerdə mina var. Və məndə artıq belə təəssürat yanır ki, orada düşmən daha çox harda, necə gəldi. Konkret olaraq ordunun, silahlı qüvvələrin özün bir sistemi, mexanizmi var ki, mina belə bastırılmalıdır. Tutalım, 100 metr məsafədə arasında müəyyən ara məsafəsi olmaqla, dərinli məsafəsi olmaqla, neçə metr eni, neçə metr uzunluğu olmaq şərtində nə qədər mina bastırılmalıdır. Bu nizamnamədə var. Amma məhz belə məqamlara baxanda və sən danışanda fikirləşirəm ki, düşmən ümumiyyətlə Kəlbəcər istiqamətində düzdür, yollar, kəndlər, qəbirsanlıqlar, plus ümumiyyətlə harada gəldi və necə gəldi minanı bastırıb və bu özü də deyəsən çox böyük təhlükə. Deyəsən, yox, ağıllı başlı təhlükə. Harada gəldi bastırılırsa. İlqar, bir sinətə, mən özüm düşünürəm, deyək ki, mən fərqi yoxdur da, hərbiçiyəm. Bu mina nə üçün bastırılır ki? Sənə tərəf, yəni hərəkət edən hansısa bir ordumu, qoşumu keçə bilməsin o zonanda, belə deyək, ərazini keçə bilməsin. Bunlarda mən baxıram, məsəl üçün, son hadisədə onu göstərir, ondan qabaqkilərdə. Və ikinci bir məsələ var ki, onlar onun xəritəsini ona görə bilməlidir ki, özü də hərəkət edə biləcək həmin ərazidən. Yəni, heç olmasa özü üçün bilməlidir onu da. Burada mən görürəm ki, Kəlbəcərdə bu pərakəndə kimin əlində nə mina olubsa, bax bu tip, yəni, çox təhlükəli şəkildə, bu terrordur da, bunun başqa bir adı yoxdur. Heç onların özünün xəbəri yoxdur ki, harada mina var. Yəni, bu hərbi tərəfindən bastırılsa, mən mütəxəssis olmasam da, mən belə qənaətə gəlirəm ki, orada kənd cəmaatı birləşib, məsəl üçün, gedir harasa 5-in ora bastırır, 5-in bura bastırır. Yəni, bax, bu şəkildə olmağa daha təhlükəlidir. Ümumiyyətlə, minanın niyə var, mən onu hələ də özüm üçün araşdırıb tapam, bu niyə lazımdır? Bayaq sənlə söhbətdə də bir dedik, bu müharibə dövrüdür, bir gələn mərmidən yaralanmaq olar və yaxud necəsə yaymaq olar, bir snayper ata bilər, dəyməyə bilər. Mina... Şans yoxdur. Şans yoxdur. Qətir şansı yoxdur. Şans yoxdur. Həqiqətən də, hansısa mərmidən, güllədən, haradasa şansın var, haradasa. Amma o mina partlayışı... Şans yoxdur və sən onu görmürsən, onun atılmağını eşitmirsən, ondan yayına bilmirsən, onun üzərindən keçdin, şanssızsan. Heç partlayanda səsini deşitmirsən, dərd orasındadır. Və son olaraq, sən bir Kəlbəcərə gedən, Kəlbəcərli olaraq Kəlbəcərə gedən bir şəxs, ümumilikdə insanlara bu istiqamətdə nə demək istəyərdin? İlqar, mən yenə deyirəm, hər kəsi anlayıram. Mən özüm də onlardan biriyəm. Mən də istəyirəm, hər getdikcə bir də getmək istəyirəm. Sözsüz ki, mən özüm, yəni belə deyək, gedib gəzməyə getmirəm orada, mən xidmətdəyəm. Anlayıram, amma bir məsələ var ki, bu mina məsələləri bir tərəfə qalsın. Bu təxribat hər vaxt ola bilər. Diversiya keçir, bu yaxınlarda tutuldular. Ona görə biz... Mən bunu belə deyək də, öz sözümlə deyəsə olsam, biz bu qədər müddət səbr eləmişik. İllərdir, 28 il səbr eləmişik. Yəni, heç açığı elə an olub ki, bizim ümidimiz olmayıb bura getmək. Ona görə azad olunub, müəyyən vaxtları gərək gözləsinlər. Bunu dövlət hərbi bilir ki, bu haçan olacaq ki, əhali keçəcək öz yerlərinə, özdə də bu. Yəni, bu olacaq. Yəni, bir müddət lazımdır buna. O müddətə qədər gərək səbirli olsunlar, dözsünlər. Yəni, hər kəs gedib öz yurdunu görəcək, firavan yaşayacaq. Minnətdaram sənə. Uğurlar, özünü qoru, ehtiyatlı ol. Hərçənd ki, ikimiz də ora geyib gəlib, bir-birimizi özünü qoru demək. Sən də özünü qoru. Düzdür, amma hər halda. Çox sağ ol, uğurlar sənə. Sağ ol. Videobloger Hikmət Əskərov. Real intervyunun qonağı idi və hətta danışıqda mən diqqətlə qulaqsanda başa düşürdüm ki, mümkün qədər incə formada bütün məqamlara toxunmağa çalışır. Amma nisbətən sərt olduğuna onu deyə bilərəm ki, mülki insanlar elə bu yaxın vaxtlara, ümumiyyətlə icazə olmayana qədər
işğaldan azad olunmuş torpaqlara getməməlidir. Getməməlidir, getməməlidir. Üç nida. Çünki bizim ora getməyimiz hər birimiz üçün problem yaradır. Digər tərəfdən düşmən üçün sevinməyə bir şans yaradır ki, getdi, minaya düşdü. Deməli, bizim orada düşmən nöqtəyi nəzərindən basdırdığımız minanın effekti var. Yenə də çalışaq harada sinəsə eləyik. Bu şansı onlara vermək. Çünki, bəli, müharibə bitib, amma onlar bizə qarşı hələ də döyüşməyi fikirləşirlər. Heç olmasa mina ilə. Bu şansı onlara verməməliyik. Salamat qalın, əsas odur.